Ümumdünya Səhiyyə Təşkilatı bütün dövlətləri koronavirus peyvəndi ilə təmin etməyi hədəfləyən beynəlxalq COVAX mexanizminə qoşulmağa çağırıb. Təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus bu barədə Cenevrədə keçirilən brifində deyib. Onun sözlərinə görə bununla bağlı bütün dövlətlərə məktub göndərib. Global COVAX mexanizmi təmin olunma və risklərin aradan qaldırılması üçün çox vacibdir. Buna görə də bugün bütün ölkələrə bu mexanizmə qoşulmağa çağıran məktub göndərdim. Statın sonu. Tedros Adhanom Ghebreyesus effektiv koronavirus peyvəndi əldə olunduqdan sonra təklif olunan birgə fəaliyyət strategiyasını açıqlayıb. O deyib ki, birinci mərhələdə ümumi riskin azaldılması üçün eyni vaxtda bütün iştirakçı ölkələrə müəyyən nisbətdə dozalar paylanacaq. İkinci mərhələdə isə ölkələrin təhlükə və həssaslığı nəzərə alınacaq. Nərmin Aydınqızı, Baku TV.